yerdiler. Zülüm eləyir, belə şey olar. Harda deyək sözümüzü? Nəyə göndərsən, öldürəcək məni. Mən onlardan qorxmuram. Əfqan Sadıqovun məhkum olunmasından bağlı hökmdən verdiyimiz apellyasiya şikayətlərinə baxıldı. Əfqan Sadıqov barəsindəki hökm qismən dəyişdirildi və onun cəzası 6 il azadlıqdan məhrum etmə cəzasına endirildi. Məhkəmə istintaq içində qaparılmadan və əlavə sübuta tələb edilmədən keçirildi. Penitensiar xidmət də sənə təqdim eləmiş ki, onun səhhəti yaxşı deyil, azlıq keçirdir artıq neçə gündür. Amma məhkəmə yekun qərar qəbul edəndə bu halları nəzərə almadı. Apellyasiya şikayətləri təmin olunmadı. Bu qərardan biz kassasiya şikayəti verəcəyik.